de bütün bu hərəkatın yaradılmasında, bu işlerin hamısının görülmesinde bir şəxsin çok büyük əməyi var. O da bizim hamımızın sevimlisi Teymur Bey'dir. Mən her zaman söylerim ki, o Hristiyanların kilisələrində belə bir şey var. O müqəddəslərin hep fotoların etrafında bir halqa oluşur. O müqəddəslərin, həmin müqəddəslərin aurasının təmsilidir. Maşallah olsun, Türk insanı o kadar yaraşıqlıdır ki, o kadar. Mən elə bir şey, hər kəs müqəddəsdir. Teymur bəydə də o auralıq, o qədər şirindir ki, dün axşam kəndisinə də söylədim yemək zamanı, amma da şimdi də söylədim. O insanı tərifləməyə gərək yoxdur. Kəndisinin üzünə baxanda, onun baxışlarına, onun yaraşıqlığına baxanda elə onun qəlbinin də təmizliyi və bugünkü bu düzənlənən etkinliklərlə nə qədər olur, gözəl olmasının tək bir səbəbi elə o insanın, gözəl insanın gözəl olmasından dəndir. Mən hamınızın karşısında bu Fəxri Fərvanda bakanlığımız adına ve bu plaketi de Teymur Bey'e təqdim etmek istiyorum.